öncə Gürcüstan və Avropa arasında vizasız rejim qüvvəyə mindi. Və bu isə bir çoxları üçün artıq Avropaya doğru bir addım kimi hesab olunurdu. Və artıq Gürcüstan hökuməti isə Avropa Birliyinə üzv olmaq üçün müraciət edib. Bəs bu halda Marneoli sakinləri nə düşünür? Onlar Avropa ilə inteqrasiyada olmaq istəyirlərmi? Vaxtdır istəyirik onu. Avropada insan hüquqları da yaxşı möhkəm müdafiə edirlər. Deyərdik, amma müəyyən problemlər var. Onu gərək həll eləməlidir. Məsələn, Gürcüstanın ərazi bütövlüyü bərpa olunmuşdur. Sonra ayrı problemlər də var da. Bir şübhəsiz Gürcüstan, Ukraynada müharibə gedir. Bu müharibə də buna pis təsir edir. Çünki Ukrayna Avropaya girə bilsə, bu da ola bilsin, girə bilər. Amma qalan vaxtı ola mümkün deyilsə, çox faydalar gətirə bilər. Ekonomikasına böyük təsir edəcək. Nə qədər olmasa, qabaqçından qat-qat artıq olacaq. Bu vaxtı yox, bu zamana da yox. Ona görə ki, müharibə ərəfəsində nivu qadrar. Qalxı dediyimiz rov, xoqədə vraqda var, rambavu yazqəsiz. Qoylayacaq iz. Şüydobala, bolo bolo. Hani səkdəmə, dana səkdəmə, çıxorəbə. Mayıs'ta Rusya'ya hokadan var çerde bak. Arga çerde bala. Euro kavşişi kargı hem durum. Daha iyi söylüyoruz. Halkı çoğda da rahat. Nakod rahat işlem okulatı. Yok ben istemiyorum. Ona göre ki Avrupa Birliği'ne biz üzül olsa geri onda Rusya da ne elimizi çeker. Rusya bunu Ruslar istemiyor. Bizim milleti de sahli yaşadan Rusya. Yok yok istemiyorum. Ona göre ki lazım değil bize Avrupa. İstemiyorum. Sakit ülkedir başımı sahleyelim. Kemi yazıyor gibi yer. İyi gibi yer kemi yazıyor ya. Lan Rusya'yı tülübe mitkhan. Rusya'yı tülübe. Sağ surveli yarım kalktı. Sen bu böyle uketesi ya o da. Rast uketesi atı ikine bir köntüsü iki öbüye koyulastır. Eğer yarar iyi. Kina tüküntüsü. Mama vali tavu büsü. Çünkü de ha. Sarsuveli tavu var da tüküntüsü eğer. Rast uketesi çemi şöyle büsü. Şöyle şöyle büsü. Tu uketesi ikine bir tavis tavu çıkardı yarım. Kargı yamı. Tu çöğün sekiz ile yarame kadar çıkıyordu. Albat. Çemi kıva tu kadar çıkıyordu tavsıramız. Ne tanakma var gibi. İsterdim ben. Faydası odur ki, zahmat dolanışıbsa çox çətindir, amma Rusiya ilə bizim aramız heç düzələndik. Ona görə ki, Rus həmişə ürgəşib Qafqaz millətinin çörəyini yeməyə. Magi visar sus, iyi, qoyam sus. Qoyana cinca o. Mən qanı yutar deyə. Ey visar onda. Ki, yatxan olma qarqı heç nə var. Məc məm xri var, qanı yutar ebiz gənc avald, qoyla var yiyən ki, qanım göbəstə bəz xoğulur. Qoyanlarını istəyərdim. Onun yerine kurulan Rusya devleti imkan vermez ki Avrupa Birliği'ne girsin veya NATO'ya girsin. Eğer girse onun akıbeti Ukrayna'nın akıbeti gibi olmaz. İyi de doğru, sus. Ya o çimem gani, çerde be Avrupa işlerine tıkama. Kargi ikni, benim tüm sakatoları ipat ara kuyukana da çerde ben karda çerem. Yok, sen oran Ruslara karşı duran. İrerlemek için isterdim. Respublika irerlesin. Yaxşı olur. Bence yaxşı olur.